Agil hoş gördük sizi. Necəsiz? Yaxşıyam, şükür Allaha. Təşəkkür edirəm dəvətimizi qəbul etdiniz. Bugünkü efirimizdə iştirak edirsiniz. Mən təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Biraz sizin haqqınızda anons verdim. Yerinə düşdü, yoxsa necə? Düz söylədim. Bilirsiniz, belə deyək. Mən bir sözüm var, hər zaman deyirəm. İnsan adı və soyadı ilə özünü təqdim eləyərsə, insan ətrafındakı dostları və yaxud da ki, öz davranışları ilə bu cəmiyyətdə öz kimliyini təsdiq eləmiş olur. İndi görünür, elə təsdiq eləmişik, elə də təqdim eləmək. Dedim, xanımların sevimlisisiniz. Hiss eləyirsiniz bunu? Deyə bilmərəm. İcazənizlə, mən sizi daha geniş formatda televiziya tamaşaçılarına təqdim edim. Buyurun. İcazə verirsiniz. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün Üz-Üzə proqramının qonağı, rəsmilərin qeyri-rəsmi görüşünə gələn şəxs tanınmış bir şəxsdir. Kimdir o? Braziliya Jiu-Jitsu Federasiyasının prezidenti, iqtisad elmləri doktoru Agil Acalovdur. Düz söylədim. İqtisadiyyat üzrə fəlsəfə doktoru. İqtisadiyyat üzrə fəlsəfə doktoru. Mənim üçün çox xoş oldu sizinlə üz-üzə qalmaq bu verilişdə. Və eyni zamanda maraqlı bir sual yarandı beynimdə. İdman sahəsi və iqtisadiyyat. Onları bir-birinə oxşarlığı və fərqi nədədir? Bilirsiniz, idmanın özü sağlam həyat tərzini, bədən tərbiyəsini təbliğ etməyindən də əlavə açıq danışaq ki, idmanın özü də biznesdir. Təbii ki, mən buna bir biznes sahəsi kimi baxmıram. Çünki mənim həyatda tamamilə dərsi xəttim başqadır. Yəni, iş peşəm başqadır, çalışdığım sahə başqadır. Sadəcə olaraq, özüm keçmiş idmançı olduğum üçün və eyni zamanda da bu günləri Azərbaycan idmançılarına, yəni fərqi yoxdur, hansı idman növü ilə məşğul olur olsun, dəstək olmaq və Azərbaycan adına, Azərbaycan idmanı dünyada layiqincə, belə deyək, təmsil etmək və təbliğ etməkdir. Yəni, bu könüllü bir fəaliyyətdir və tam səmimi deyə bilərəm ki, mənim illərdir bu fəaliyyətimdən, yəni heç bir dividend, belə deyək, maddi dividend əldə etməmişim, tam könüllü olaraq. İdman mədəniyyəti nədir sizin üçün? Bilirsiniz, dünyada bir çox xalqlar var. Hər bir xalqın özünə məxsus, spesifik xüsusiyyətləri var. Elə millətlər var ki, yaradıcı millətlər, daha çox incəsənətə meylidirlər. Elə millətlər var ki, daha çox elmə, ixtiraçılığa meylidirlər. Biz də bilirsiniz, bir Azərbaycanlılar olaraq biz böyük bir türk ailəsinin nümayəndələriyik. Türklərin də belə bir spesifik xüsusiyyəti var ki, yəni döyüşkən xalq olmuş. Bu, həm bizim yaradılışımızda var, eyni zamanda da ki, yaşadığımız coğrafiya ilə də bağlıdır. Və belə deyək, və hər bir millətin öz mədəniyyəti olur. Bu döyüş mədəniyyəti deyəndə, bilirsiniz, var idman növü, var döyüş sənəti. Döyüş sənətinin fəlsəfəsi olur, amma idman növünün fəlsəfəsi olmur. Fəlsəfə də həmin xalqın mədəniyyətindən götürülür. Yəni, hər bir xalq öz mədəniyyətindən də istinadən öz döyüş sənətlərini yaradır. Və biz də ki, belə deyək, öz mədəniyyətimizi təbliğ edirik. Çünki, bilirsiniz, burada idman mədəniyyəti deyəndə təkcə idmanın təbliğatı deyil. Sən öz ölkəvi, öz ölkəvin atributlarını, öz milli adətənələri təbliğ edirsən. Emin Acalov. Bəli. İsrafil bəy Acalov. Bəli. Agil Acalov. Gəlin onlardan danışaq. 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 Acalovlar. Mən Acalov soyadını daşımağımla qürur duyuram. Çünki niyə? Böyük bir şəcərədir və bu şəcərə hər zaman, yəni tarixi boyu və günü bugünkü günə qədər Azərbaycançılıq üçün, dövlətçilik üçün, Türk dünyası üçün çalışan insanlar olublar. Və mən də xoşbəxt bir insanam ki, belə bir kişilərin bugünləri qanını daşıyıram, törəməsiyəm
Emin Bey Acalov Osmanlı İmperiyası çöktükten sonra Türk dünyasında ilk dövlət qurmuş Qarapapaq Türklərindən olan, yəni bir şəxs olub, bəy olub, həmin dövlətin adı olub Cənub Qərbi Qafqaz Türk Cumhuriyyəti. Bəzi mənbələrdə də adı gedir Borçalı Qarapapaq Türk Cumhuriyyəti. Həm qurucusu və eyni zamanda dövlət başçısı olub. Bu ata babamdır. Ana tərəfdən Sirəfil bəy Acalov, təxəllüsü Borçalinski olub. Həmin şəxs isə Borçalı Bəylər bəyə olub. 31 mart soyqırımının qisasını alan insan olub. Ermənilərin belə deyək də dırnaq arası xalq qəhrəmanları var ki, o Andranik və Nazarbekyan. Hər ikisinin ordusunu darmadağın etmiş və türkləri qarşı növbəti törədiləcək soyqırımın qarşısını alan bir şəxs olub. Hı hı. Və tarixdə çox erməni terrorçuları məhv edib. Hətta mənfur belə deyək, düşmənlərimizin belə bir kitabı var. Tərcümədə erməni xalqının ən qanlı və qəddar düşmənlərinin siyahısı. Yəni orada ilk beşlikdə həmin kişinin adı gedir. İsrafil bəy Acalov. İsrafil bəy Acalov, bəli. Və hətta ermənilər ona belə bir ad qoymuşlar, inteligent cəllat. Cəllat, bəli. Bilirsiniz nə məni maraqlandırdı? İnteligent cəllat. Həm inteligent, həm də cəllat. Niyə bax bu bir-birinə əks olan fikri söyləyiblər? Valla bunun tarixini yalan deyərəm, bilmirəm. Amma mənə elə gəlir ki, Sirəfil bəy özü çox inteligent bir insan olub, savadlı insan olub, hüquqşünas olub. Yəni, uzun illər özü Tiflisdə hüquqşünas kimi də fəaliyyət göstərir. Bəlkə də ondan irəli gəlir. Sizdə genetik olaraq inteligentlik daha çox üstünlük təşkil edir, yoxsa cəllatlıq? Hər halda, belə deyək, bizim nəsildə ümumiyyətlə cəllatlıq deyilən bir şey yoxdur. Sadəcə olaraq, biz torpağımızı, millətimizi qorumaq üçün, belə deyək, haradasa cəllad olmağa da hazır olan bir insanları. Cəllad dedikdə tək vurub, kəsib, yıxmaqdan söhbət getmir. Bəzən insanın dediyi söz belə bıçaq kimi insanı kəsə bilər, məhv edə bilər. Bir söz. Düzdürmü? Bəli. Yəni, inteligentlik daha çox sizə yaxındır, yoxsa cəlladlıq? Yoxsa hər ikisi? Belə deyək, təbiətcən haradasa sərt bir insanam. Bunu nəzərə alsaq, haradasa olur həyatda, kəskin ifadələr, sözlər işlədirəm. Amma yenə deyirəm, haqsız yerə heç vaxt o kəlmələri işlətmirəm. Hər ikisi deyərdim, bəlkə də var. Genetika öz sözünü deyir? Gen güclüsə deməlidir də. Əlbəttə. Sizin atanızla ananız qohum olublar? Bəli, bəli. Necə qohumlu olublar? Bilirsiniz, bu Acalov böyük bir şəcərədir. Yəni, böyük bir nəsil. Hətta elə Acalovlar var ki, mən tanımıram. Amma soyadımız birdir. Yəni, bir kökdən gəlirik. Əmizadələr də olublar da, belə deyək. Amma yəni, kök eynidir. Və bütün Acalovlar da, belə deyək, bir-birindən qohumdurlar. Aydındır. Ailədə neçə uşaq olmuşsunuz? İki qardaşıq, məndən böyük qardaşıq. Bacınız olmuyor? Xeyr. Bacı istəmişsiniz? Açıq deyim, bu barədə düşünməmişim, amma bacı yaxşı şeydir, düşünürəm. Qardaş bacını çox istəyir. Düzdür, daha doğrusu bacı qardaşı çox istəyir. Qardaş evlənincədir, qız isə ölüncədir. Razı deyiləm, çünki niyə? Baxır, ailədə nə cür tərbiyə alırsan, nə cür görüb götürürsən. Məsələn, qardaşım evli olmağına baxmayaraq, yəni, deyərdim ki, evlənəndən sonra daha çox sevgi, daha çox dəstək, daha çox isti münasibət görüb hiss eləmişim. Aha, qardaşınız evlidir. Bəli. Neçə övladı var? Üç. Üç, əmisiz. Bəli. Oğlan? Bir oğlan, iki qız. İki qız, çox gözəl. Bəs siz? Hələ ki, subayçılıq. Subayçılıq hökum sürür? Bəli. Qız tapa bilmirsiniz? Bu barədə ümumiyyətlə açıq deyim, şəxsi mövzularda danışmağa hiç sevmirəm. Bəlkə qızlar sizi axtarmır? Qismət deyək. Özünü sevib seçib alacaqsınız, yoxsa valideynlərinizin istəyi olacaq?
Mənim aləmimdə insan ağılla evlənməlidir, sevgi ilə yox. Ağılla? Bəli. Sevgi rol oynamır. Düzdür, sevgi gözəl şeydir, amma daha çox ağılla ailə qurulsa daha yaxşı olar. Çünki sevginin belə deyək, gözü kördür. Lazım olmayan insanı da sevə bilərsən, hisslərə qapılıb səhvləri də addımlata bilərsən. İlk sevginiz olub eləmi? Elə bir adam var ki, onun ilk sevgisi yoxdur. Olmuyor. Bəlkə də. Sizdə olub. Mövzunu dəyişək. Var, mən bilirdim ki, olub. Çünki elə bir insan yoxdur ki, onun ilk sevgisi olmasın, acalıb. Mümkün deyil, sevgisiz. O müvəqqəti bir hissdir. Bilirsiniz, gəlir, kimsə xoşuna gəlir və 6-cı sinifdə, 5-ci sinifdə, 2-ci sinifdə. Məsəl üçün, sizdən öncə tağı, onun ilk sevgisi onun müəllimi olub. Ona vurulub, öz müəlliminə vurulub və salam, bu normal bir hissdir. Belə deyək də, biraz pafosunu çıxış kimi alınmasın. Mənim üçün həmişə vətən sevgisi, valideyn sevgisi hər zaman digər sevgidən öndə gəlir. Amma yəni, yaxından uzaqdan da tanıyanlar məni yaxşı bilirlər ki, mən nəinki efir vasitəsilə, ümumiyyətlə, efirə və yaxud sosial şəbəkələrdə şəxsi həyat mövzusunda çox qapalıyam həddindən artıq. Və hətta öz şəxsi həyatımla bağlı heç yaxın dostlarımla belə mən bölüşüb paylaşmıram. Çünki düşünürəm... Qapalı insansız? O qədər də qapalı deyiləm. Sadəcə o düşünürəm ki, mənim üçün, mənim aləmimdə kişinin şəxsi, özəl həyatı, ailə həyatı, yəni bu tam məxfi olmalıdır, bu şəxsi olmalıdır. Ağzınızda şəxsi deyirsiniz, yəni üçüncü şəxs artıqdır. Mən elə gəl ki, mən belə düşünürəm ki, indi də siz kimisə sevirsiniz. Güclü olmaq üçün həyatda məqlubiyyətinin dadını dadmalısa, bu fikirlər sizə aiddir. Bəli. Güclü hesab edirsiniz özünüzü. Haradasa bəli, güclü insan hesab edirəm, çünki bilirsiniz, məğlubiyyətdən və belə deyək, uğursuzluqlardan danışmağı sevən bir insan deyiləm, amma çox başıma gəlib və düzdür, məsələn, insanlar var ki, həyatda məğlub olur, nəsə əldə edə bilməyəndə, məsələn, yıxılır, sonra da dura bilmir. Amma mən hər zaman həyatda məqlub olanda yıxılandan sonra durmağı bacarmışam. Çünki hər zaman özümə demişəm ki, sən durmalısan. Çünki, bilirsiniz necə, özüm xarakter itibarilə çox, belə deyək, mübariz bir insanam, prinsipial bir insanam və bilirəm ki, həyat da çox çətindir. Həyatdan nəyisə almaq istəyirsən, bu da elə bir asan bir məsələ deyil. Amma hər zaman istədiyimi ala bilməyəndə və yaxud çətinliyə düşəndə hər zaman özüm-özümə deyirəm ki, yəni həyat sən nə qədər çətin olsan da mən də bir asan birisi deyiləm. Heç vaxt, belə deyək, əl çəkən deyiləm, pes edən deyiləm. Öz istədiyimi almayacaq, yəni mübarizəni yarımça qoyan bir insan deyiləm. Və bu mübarizliyim haradasa düzdür. Səhvlərə də məni vadar edib ki, səhvlərə yol atım, məqlub olum. Amma nəticə etibarilə həmişə qazanmışam. Və bu günlərdə o baxımdan bəli özümü çox... Yəni, burada psixoloji gücdən gedir də. Yəni, özümü güclü insan hesab edirəm. Əgər o şəxs ki, özünü zəif hesab edirsə, artıq o yaşamır, mən belə düşünürəm. İnsan özünü güclü hesab etməlidir ki, sabahı da yaxşı olsun, düzdürmü? Bəli, tamamilə sizdən razıyam. Siz belə bir fikir söyləmişsiniz? Yox, gəlin, o fikri saxlayın bir az sonraya. Dostlarınız çoxdur? Ətrafım genişdir, amma etibar elədiyim, yəni qardaş bildiyim dostlarım azdır, amma varlar. O dostluğun neçə il ömrü var? Bilirsiniz, mən sizə bir söz deyim. Bu günləri deyəndə ki, dostluq illərlə ölçülür. Yəni, illərlə insan dostu olur. Mən bu fikirlə razı deyiləm. Çünki niyə? Məsələn, öz həyat təcrübəmdən götürsək, mənim 15 il, məsələn,
qardaş dediyim, dostluq elədiyim insan axırda gəlib, məsələn, elə bir xəyanət eləyib ki, mən şoka düşmüşəm ki, yəni nəcəb mən bu insanı bu illər ərzində tanımamışam. Amma elə də insan var ki, məsələn, bu günlə dostluq eləyirəm, heç kimin etmədiyini mənə eləyib. Ola bilər yəni, burada ki... söhbət maddiyyatdan getmir. Mənəvi dəyərlərdən gedir, yəni mənəvi dəstəkdən gedir. Yəni, özümlə təəccüblənmişəm ki, yəni illərlə tanıdığım insan xəyanət eləyir, amma az tanıdığım insanı, yəni ona deyirim ki, o dostluq o illərə baxmır, o şəxsi keyfiyyətlərə baxır. 15 ilin dostu əgər xəyanətə əl atırsa, onda günah kimdədir? Sizdə yoxsa onda? Bilirsiniz, mən bir dəfə efirlərin birində qonaq olanda bu sualı mənə verilmişdi. Verilmişdi? Bəli, bu, belə cavab vermişdim. Yəni, ümumiyyətlə, mən açıq söz deyim, xarakter etibarı elə bir insanam ki, indi elə insanlar var ki, publikaya işləməyə xoşlayırlar. Kamera işləməyə xoşlayırlar. Amma mənə yaxından, uzaqdan tanıyanlar hamı bilir ki, eyni insanam. Yəni, həyatda söylədiyim fikirlər kamera arxasında. Kamera önündə də həmin fikirləri söylüyorum, çünki özüm elə yaşayıram. Əgər kimsə mənə xəyanət edirsə, kimsə mənə qarşı nəsə bir səhv bir addım atırsa, mən heç vaxt həmin insanları günahlandırmamışam. Hər zaman özümü günahlandırmışam, çünki o şəraiti mən yaratmışam ki, o səhvi mənə qarşı etsinlər. Mən sizin bu fikrinizdə tam razıyam. Çünki eyni fikirdə mənim. Nə olursa olsun, hansısa bir hadisə baş verirsə versin, hər zaman birinci özüm güzgü ilə danışıram, güzgüyə baxıram, özümü oradan görürüm və özüm-özümə sual verirəm. Niyə bu baş verdi? Günah səndədir. Bəli. Bax, özümə ünvanlayıram, deyirəm, günah səndədir. Çünki sən bu addımı atmasaydın, bu cür münasibət bəsləməsəydin, məsəl üçün də indi hansısa bir hadisə olsun, fərqi yoxdur. Bu hadisə olmaz. Demək, günah insanı. Amma çox təəssüflər olsun ki, bəzən insanlar günahı hamıda axtarır, özünü isə yaddan çıxardır. Zəif insan hər zaman deyib başqalarını günahlandırır. Ümumiyyətlə, tək insanların səndən qarşı etdiyi səhvləri, ümumiyyətlə, həyatda hər hansısa bir uğursuzluqla rastlaşmışsansa, nəsə əldə etmək istəmirsən, alınmayıbsa, bu, mən düşünürəm, insanın öz günahıdır. Bəli. O bəhanələr zəif insanlara məxsus olan bir xüsusiyyətdir ki, o bəhanə gətirirlər. Məsələn, işə düzələ bilmədim, kariyera qura bilmədim və yaxud nəyəsə əldə eləyə bilmədim, uğur qazana bilmədim. Yəni, günah onun özündədir. Günah onun özündədir. Bilirsiniz, mən belə düşünürəm ki, mən ümumiyyətlə qismətə haradasa inanan insanam, haradasa da yox. Çünki niyə? Mən belə düşünürəm ki, insan doğuşdan insana qismət verir, alın yazısı deyilən bir şey var. İnsan ya ona verilən qismətlə razı olub, başını aşağı salıb həyatını yaşamalıdır, ya da ki, əgər qani deyilsə, insan çalışıb bu həyatda özü öz qismətini yaratmalıdır. Mən olub həyatda çox, hətta deyərdim çox vaxtlar olub ki, razılaşmadığım anlar olub, özüm öz qismətimi özüm yaratmışam. Yəni, tamamilə fəaliyyət, belə deyək, fəaliyyətim və yaxud yaşantı tamamilə dəyişib. 180 dərəcədə belə deyək. Və sözü hara gətirirdim ki, yəni fikir qarışdı. Hər zaman nəyəsə əldə eləyə bilməyəndə, o ki, insanlar ki, kimdə nədəsə bəhanə günə axtarırlar, mən hər zaman özümdə axtarmışam ki. Çünki Allah Taala insana, hər bir insan ümumiyyətlə doğuşdan şanslıdır. Hər bir insanın bu həyatda şansı var. Şanssız insan yoxdur. Ümumiyyətlə, sən əgər nəfəs alırsansa, sən artıq şanslısan və nəyisə dəyişə bilərsən. Sadəcə olaraq, biz ağıllı insan o şansı görür və o şansdan düzgün istifadə etməyə bacarır. Ağılsız insan o şansı görür, amma görə bilmir daha doğrusu və istifadə edə bilmir və artıq başlayır. Başqalarını və digərlərini günahlandırmaq ki, səbəbkar bunlardır. Agil, ictimai xadimsiz, tanınan simanız var. Ətrafınızda həddindən artıq çox insanlar var. Sizə inanan insanlar var. Siz getdikdə, bu hər adama xas olan bir xüsusiyyət deyil, siz getdikdə sizin ardınızca ordu gəlir.
gəlin açıq danışaqdır, yəni kütlə olur. Kütləyə öz gücünüzü göstərən bir şəxssiz. Söhbət fiziki gücdən də getmir. Mən belə bir fikir söyləyərdim ki, o zehni güc bəlkə bir 100 dəfə fiziki gücdən də güclüdür, bəli, ağırdır. Yəni siz söhbət fiziki gücdən getmir, zehninizlə siz o insanlara təsir edə bilirsiniz. O insanlar sizə baxanda üzlərində, simalarında dəyişiklik olur. Elə bugün də studiyaya gələndə uşaqlarla görüşdünüz, onlarla səmimi münasibət qurdunuz, hamı sizi görən kimi sevindi. Bu sevgini necə qazandınız? Eyni zamanda siz çox sadəsiz. Bəlkə də kimsə sizin yerinizə olsaydı, gəlin açıq danışaq, o ego onu dəyişərdi. Mən. Bəzən mənlər olmalıdır. Mənlər olanda bu sonda biz oluruq. Amma bəzən isə mən elə mən olub yerində də qalmalıdır. Düzdürmü? Siz mən olub yerinizdə qalmışsınız. Amma ardınızca o mənlər gəlib biz olub. Sizin böyük bir komandanız var. Və sizi sevənlər var. Sizə inananlar var. Sizə arxayın olub hansısa sirri bölüşənlər var. Nə etdiniz ki, bu etibarı qazandınız? Ümumiyyətlə, insanların etibarını qazanmaq, bu mənim belə deyək, bir hobbimdir. Çünki ağzı bütöv bir insanam. Yəni, sirr saxlamağı... Bunu da işitmişəm dostlarınızdan. Sirr saxlamağı bacaran bir insana. Mən deyə bilmərəm ki, açı deyim, hər zaman özüm-özümə tənqidçi yanaşmışam. Özüm-özümlə baş-başa qalanda, yəni hər zaman özümü tənqid eləmişəm. Və yaxud da ki, hər hansı bir uğur əldə edəndə, hər hansı bir layihə həyata keçirdəndə, məsələn, insanlar təbrik eləyirlər, hamı rəğbət bəsləyir, tərifləyirlər ki, gözəl alındı. Sağ ol deyirəm, amma ürəyimdə, içimdə, özümdən hər zaman narazı olmuşam. Və o baxımdan da ki, hər zaman çalışmışam, özlərimdə daima çalışım. Açıq deyim, heç vaxt heç kimə də nümunə olmağa çalışmamışam. Çünki hər bir insanın öz yolu var. İnsan tutduğu yolda hər zaman dürüst olmalıdır, sadiq olmalıdır, insan xain olmamalıdır. Mən sadəcə olaraq sıradan bir vətəndaş kimi, yəni vətənimi, dövlətimi, millətimi, insanlarımı sevən bir insan kimi sadəcə olaraq ruhuma yaxın olan bir fəaliyyətlə məşğul olmuşam və oluram da. Təbii ki, indi insanlar da bunu görürlər, sevirlərsə, yəni bu mənim üçün ən böyük uğurdur. Məsələn, bu günləri statuslarımı sadalaya bilərsiniz. Federasiya rəhbəri, fəlsəfə doktoru və s. Açıq deyim, bunlar hamısı ötəri şeylərdir, gəlib gedən şeylərdir. Çünki bunların hər birinin bir bitmə zamanı var, bitəcək. Amma bitməyən nədir? İnsanların sevgisi və təmiz halda yaşamaqdır. Məsələn, mənim Agil Acalov olaraq həyatda prioritetim nədir? Ən başlıca olan prioritetim nədir? Təmiz adla yaşamaq. Və çalışıram da elə yaşayayım ki, o adıma ləkə gəlməsin. Və bu tək mənim özümə qarşı münasibətdə deyil. Yəni, bu insanlara qarşı münasibətdə də çalışıram elə olun ki, adıma ləkə gəlməsin. Düz deyil, indi belə deyək, ümumiyyətlə, bilsiniz necə, Allah Taala hər bir insan tərəfindən açıq danışaq sevilmir. Bəli. Biz onun bəndəsi olaraq, Allahın qulları olaraq, biz kim oluruq ki, onun yanında biz bütün insanlar tərəfdən sevilirik? Bu, anormal olardı. Bəzi insanlar səni sevməlidirlər, bəzi insanlar səni sevmirlərsə, amma sənə hörmət etməlidirlər. Bu, hər zaman bu balansı qorumaq lazımdır. Mən də çalışmışam, hər zaman bunu qoruyum. İnsanların da məni niyə sevmələri, yenə deyirəm, hər zaman həyatda çalışmışam, dürüst olum, səmim olum, nə qədər uğur əldə etsəm də o... Özümə imkan verməmişəm ki, o təkəbbür məni, belə deyək də, əri yola saptırsın. Sizin nə dəyişə bilər? Nə baxımdan?
ümumiyyətlə, nə dəyişə bilər? Söhbət qeyim dəyişikliyindən getmir. Sizə nə təsir eləyə bilər? Əgər xarakter... Kim təsir eləyə bilər? Xarakter nəzərdə tutursuzsa, mən düşünürəm ki, kişinin bir xarakteri olar, bir siması olar. Kişi dəyişkən olmamalıdır. Aha. Yəni, mən əgər bu günləri yaxşıyamsa, özümü əla göstərmirəm. Mən bu günləri pisəmsə, özümü yaxşı göstərməyə çalışmıram. Çünki biz necə, hər bir yalanın 40 gün ömrü var. Mənim üçün ən utancı verici hal bilirsiniz nə ola bilər? Bugün belə olum, amma sabahları kimsə gəlsin mənə desin ki, sən əvvəl belə danışırdın, əvvəl bu cürüydün, sonra belə oldun və yaxud da bu sözü dedin. Mənim üçün şəxsən o utanç verici bir hal olar. Ona görə hər zaman çalışmışam, pis də olsam, normal da olsam, yaxşı da olsam, olduğum kim olur. Yəni, xarakter baxımından düşünürəm ki, mümkün deyil mənə dəyişmək. Mümkün deyil. Amma insanlara münasibəti nəzərdə tutursa, bəli, o artıq həmin o insanların mənə qarşı olan münasibətindən asılı olaraq, mənim də həmin insanlara münasibətim dəyişə bilər. Hər zaman xəyanət dedikdə düşünürlər ki, mütləq bu qadın-kişi arasında olan bir xəyanətdir. Amma dostlar arasında da xəyanət olur, düzdürmü? Bəli. Və sizin müsahibələrinizi izləyərkən mən belə bir fikirlə üz-üzə qaldım. Dediniz ki, kişi xəyanəti evə gəlib çatmır, amma qadın xəyanəti evə gəlib çatır. Və o heç vaxt da bağışlanılmır. O, bəli, bir az sosial şəbəkələrdə gündəm olmuşdur mənim o üçün kəsib, doğrayıb. Belə deyək, reyting xatirinə bir video hazırlamışlar. Amma orada mənim bütün fikirlərim tam şəkildə cəmiyyətə çatdırılmamışdı. Mən ümumiyyətlə, fərqi yoxdur. Cinsindən asılı olmayaraq, sırf qadın olsun, kişi olsun. Yəni, xəyanətin tərəfdarı deyiləm. Yəni, və pis baxıram. Şəxsən mən özüm, yəni, tam səmimiyyətimlə deyə bilərəm ki, həyatım boyu İstəyir qohumçuluq olsun, istəyir iş həyatım olsun, istəyir şəxsi münasibət olsun. Həyatım bu, heç vaxt heç kimə xəyanət etməmişim. Heç kimə. Yəni, bunu tam səmimiyyətimdən deyirəm. Çünki pis baxmışam. Qadının da xəyanəti pisdir, kişinin də xəyanəti pisdir. Sadəcə olaraq, bəli, kişi xəyanət edəndə, yəni o səyfi edəndə, bu evə qədər gəlib çıxmır deyəni, yəni bu, Namusa toxunan bir məsələ deyil də, amma etiraf edək ki, biz həm birinci müsəlman olaraq, həm Azərbaycanlı olaraq, həm Qafqazlı olaraq, biz istiqanlı bir xalqıq. Bizim namusumuz, bizim qeyrətimiz bizim xanımlarımızdır. Bəli. Bizim anamızdır, bacımızdır, yoldaşımızdır. Yəni, artıq qadın xəyanət edəndə bu birbaşa, Namusa, qeyrətə toxunan bir məsələdir. Qadın xəyanət edirsə, günah kimdədir? Valla, elə olur ki, kişidə də günah olur. Amma tam səmimi deyirəm, kişidə nə qədər də səhv olsa, nə olur olsun qadın xəyanət eləməməlidir. Əlbəttə. Nə olur olsun? Deyilər kişi bədəni ilə xəyanət edir, qadın ruhu ilə xəyanət edir. Razıyam. Yəni, kişi xəyanət edib, bunu da bilər. Amma qadın xəyanət edirsə, artıq özü bunu unutmur. Düzdür, razıyam. Və mənə ilə gəl ki, o xəyanətdən də onları qaçırmaq üçün bir yol tapmaq lazımdır. Qanı xarab olana fərqi yox deyək. Heç nə kömək olmayacaq. Heç nə kömək olmur. Kölgənizlə çox danışırsınız? Olur. Nə sual vermişsiniz ona? Bayaq dedim axı, yəni özüm özümlə tək başdan qalanda hər zaman özümü tənqid etmişəm. Tənqid etmişsiniz? Bəli. Hər gün danışırsınız özünüzdə? Tez-tez danışıram. Niyələrim çox olur. Bugünkü niyə nə ilə bağlı olub? O sir olaraq qalsın. Sir olaraq qalsın. Mən istəyirəm, bir nəfər var. Ona zəng edim. Buyurun. Ehtiyat eləmirsiniz ki? Xeyr. Mən bir də gördünüz elə adama zəng elədim ki. Gəlin, zəng edək. Bir nəfər var. Görüm, onun səsindən tanıyacaqsınız. Alo. Alo, salam.
Canan xanım. Necəsiz? Sağ olun, necəsiz? Təşəkkür edirəm. Adınızı çəkmirəm. Bu ad sizə tanış, bu səs sizə tanışdır? Tanış gəlir. Tanış gəlir. İşləriniz necədir? İşlərim yaxşıdır. Tək işləyəm hal-hazırda. Adını çəkmə. Xahiş edirəm, adını çəkmə. Bizim efirdə Aqil Acalov iştirak edir. Canlı efirdə. Aqil Acalov haqqında nə deyə bilərdiniz? Yaxşı oğlan. Yaxşı oğlandı. Kifayət edər bu cümlə. Sözünə dürüst, yaxşı oğlan və çətin günlərin dostudur. Yaxşı günlərin yox. Siz onu neçə ildi tanıyırsınız? Evdir, 10 il var. 10 il. 10 il xanlardır. Az çox belə, nəsə elə bir o tarixdir. Yəni çox uzun zamandır tanıyıram, təzə tanımam. Efirlərdə biz o şəxsi tez-tez görürük. Amma efirlərdə biz onu tez-tez görürük. Amma show biznes adamı da deyil. Amma efirlərə tez-tez dəvət olunur. Show biznes adamı olmasa da onun tədbirlərində bütün show biznesin müğənnilərini görə bilərik. Görə bilərik. Bu səs yenə də sizə tanış gəldi. Bəli, İbrahim Azəridir telefon xəttində. İbrahim, mən istəyirəm sizdən danışım və sizin səsinizi eşitsin, görüm sizin səsinizdən sizi tanıyacaq yoxsa yox. Əvvəl başqa bir tanıdı, əvvəl başqa bir adamın adını çəkdi, qoy onu deyim. Belə 10 ilin dostu olmur, İbrahim, qoy sizin aranızı vurum. Əvvəl kimin adını çəkdi? Xanlar söylədi, dedi xanlar. Xanlar Mehtiyev var, İctimai Televiziyanın əməkdaşı. İkisinin də səsi oxşuyur bir-birinə. Aha, İctimai Televiziyada. Bildi, bildi, özü çəkdi. Özü çəkdi sizin adınıza. İbrahim, təşəkkür edirəm, çox sağ ol, işlərində uğurlar. Bilirəm ki, çəkilişdəsiz. Bəli, bəli, sizə də uğurlar. Sağ ol, can, sağ ol, təşəkkürlər dostum. Sağ ol, İbrahim. İbrahim Azəri, bəli, bizim efirimizin. Mən istədim sizi onunla danışdırım, görüm hələ səsdən tanıyacaqsınız, yoxsa yox. Səs insanı çəkə bilər, düzdür? Bəli. İbrahim 10 ildir sizinlə dostluq edir. Bəli. Amma onun səsini əvvəl tanımadınız. Xanlar Mehtiyev var, yaxın dostumuzdur, İctimai Televiziyada. Ondan da uzun illərdir dostluq edirik. Yəni, ikisinin də səsini yanbayan qoyursunuz, görərsiniz ki, həddindən artıq səsləri çox oxşuyur. Hələ İbrahimin atasının səsini görəsə, İbrahimin atasının səsi eynən İbrahimin səsidir. Elşad mənim səsi eynən İbrahimin səsidir. Acalov, mən sizə elə Acalov deyirəm, Aqil deyirəm. Mən sizə təşəkkür edirəm, amma hələ verişimizin sonuna bir xeylən vaxtımız var. Mən üçün bir an maraqlı gəldi. Söylədim bəyək ki, ətrafınıza çox insanlardır, ictimai xadimsiz, öndə gedən insansız, ətrafınıza bir çox insanlar yığışır. Yəqin ki, sizin paxıllığınızı da çəkirlər, düzdür? Təbii ki. Lev Tolstoyun belə bir sözü var, deyir, paxıllıq edən insanlara qarşı belə soyuq münasibət bəsləyin. Çünki onlar özləri də bilirlər ki, onlar paxıl insanlardır. Bilirsiniz, paxıl insan... Yəni, onu ürəyinizə almayın, ona qapınmayın ki, o mənim paxıllığımı çəkir, edir. Yəni, yəqin ki, sizin ətrafınızda paxıl insanlar olub. Desəniz ki, olmayıb, bu düzgün olmayıb. Var, var, olub, bu günlərdə var. Elə bəlkə də o xəyanət eləyən, 15 ilin o xəyanətkər dostu da o paxıl insan olub. Paxıl, amma dürüst insan olub, çünki o etiraf edib ki, mənə ki, sənin paxıllığımı çəkir. Hətta etiraf edib. Etiraf edib, bəli. Nəyinizin paxıllığını çəkiblər? Bilmirəm. Bilirsiniz, mən sizə bir söz deyim. Uğur qazanmaq və yaxud tanınan bir sima olmaq, bunlar hamısı indiki dövrdə çox asan bir məsələdir. Və bu günləri uğur əldə eləmək üçün fərqi yoxdur. İstəyir, idman sahəsi olsun, digər sahələr olsun. Dövlətimizdə geniş imkanlar var. Sadəcə olaraq bundan düzgün formada yararlanmaq lazımdır. Onu əldə edəndən sonra o uğuru, o, belə deyək, baxır nə ilə də tanınırsan, əgər işinlə tanınırsansa, o ad qazanırsansa, onu qoruyub saxlamaq ən çətini odur. O, deyirsiniz, paxıl insanlar. Ümumiyyətlə, paxıl insanlar, mən düşünürəm, əslində çox təhlükəli insanlardır. Çünki ən çox ada ləkə gətirən, ən çox, Şər, böhtən atan elə insanlar da paxıl insanlardır. Mən hər zaman onlara fantaziyorlar deyirəm. Amma bugün fikrinizi davam etdirəcəksiniz. Amma bugün, belə deyərdim, fantaziyor birisi yox, bir
bir dostunuz da bize zeng edip gelin ona alo diye. Söyleyin alo. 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 Bir nəfər də zəng edəcək. Mən istəyirəm onu da səsindən tanıyasınız. Görüm onu tanıyacaqsınız yoxsa yox. Fikrinizi tamamlayın, buyurun. Yəni, amma hərdən elə olur ki, düşməninlə belə, sənə paxallıq çəkən bir insanla belə siyasət işlədib, belə deyək də, özünü dost kimi göstərməyə də bacarmalısın. Kim üçün darıxırsınız? Sualı cevap verə bilməm çünki. Yaxşı. Belə deyək. Aha. Gələcəyim üçün darıxıram. Çünki arzularım çoxdur, planlarım çoxdur. Onları reallaşdırmaq üçün darıxıram. Elə bir arzunuz varmı ki, tumurcu olaraq qalıb? Əlbəttə. O arzulardan birini söyləyə bilərsiniz? Xeyr. İstəyirsiniz elə qalsın? Qalsın. Sir saxlamağı sevirsiniz? Çox. Çox? Bəli. Sizə sir söyləyənlər olub? Çox insanların sirlərini bilirəm. Ömrünüzün axırına qədər o sizin daxilinizdə qalacaq? Əlbəttə. Dünyanızda qalacaq? Kişiyin olmalar. Hə? Kişiyin olmalar. Halaldır. Ruslarım bir sözü var, jivaya magila, canlı qəbir. Yəni, insan elə olmalıdır. Bəli. Bir nəfər var sizinlə danışmaq istəyir. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Necəsiz? Sağ olun, yaxşı. Siz necəsiz? Təşəkkür edirəm. Səsi tanıyırsınız? Xanlardır. Hə, xanlardır. Bəli, xanlar. Necəsiz xanlar? Yaxşıyam, işləyəm. Siz neynisiz, nətərsiz, Agil bizim dəyərli qardaşımızdır. Sizdən danışırıq, xanlar. Sizdən danışırıq. Agil Acalov deyir ki, mənim televiziya məkanında dostlarım çoxdur. Yəni, onların içərisində seçilənlər var və xanların adını çəkdi, İbrahimin adını çəkdi. Belə bizim üçün çox xoş oldu. Bax, indi sizin səsinizi eşidirik. Təşəkkür edirəm. İctimai televiziyanın əməkdaşıdır. Qonşu televiziyanın əməkdaşıdır. Bizim dostluğumuz, demək olar, uzun illərə dayanır. Agil ilə çəkilişdə tanış olduq, amma o çəkilişdə tanışlığımız artıq sonradan dostluğa, qardaşlığa qədər getdi. Yəni, mən çox xoşbəxtəm ki, həqiqətən Agil kimi bir dostum, qardaşım var deyə bilirəm, yəni rahatlıqla. Çünki həm istər vətənpərvərdir, istər dost kimi dostcanlıdır, istər qardaşdır. İstənilən vaxtda Agilə zəng vur ki, ay Agil, başım qardadır, 10 dəqiqədən sonra sən yanda olur. Agilin xarakterində sevmədiyiniz hansı xüsusiyyət var? Valla, Agil elə olandır ki, onun xarakterində sevməməklik etmir. Elə sual olub mu ki, istəmirsiniz Agilə verəsiniz bir televiziya işçisi kimi, amma verməmsiniz? Yox, Agil ümumiyyətlə, həm ümumiyyətlə şəxsi olaraq mediyaya açıq bir insandır. İstənilən sahədə, istər iqtisadi sahədə, yəni onun iqtisadi olan iqtisadi kimi istər, idman sahəsində, istər şəxs olaraq onu tanımaq istəyəndə, istənilən bir sualı adətən vermişik, heç vaxta cavabsız qalmır. Aydındır. Agilə ürək sözlərinizi eşidək. Agil, inşallah dostluğumuz əbəd olsun. Var ol, mənim əzim. Dostluğumuz əbəd olsun, inşallah. Var ol, qardaş, var ol. Təşəkkür edəm. Var ol, minnət. Mən TV komandasına təşəkkür edəm, rəhbərliyinə təşəkkür edəm, sizə təşəkkür edəm ki, siz Agil olanda efirdə məni qoşdunuz və... Aha, bu xanlar, bax, hal-hazırda xanların görüntüsü də təqdim olunur. Bilindi söhbət kimdən gedir. Xanlar, sizi bizim efirdə göstərirlər. Efir rejissorumuz sizin görüntünüzü verir. Çox təşəkkür edəm, çox təşəkkür edəm, var olun. Xanlar, mən düşündüm ki, siz deyəcəksiniz ki, Agil, çəkilişdən sonra gedək bir çay çək. Agil ilə onsuz da biz tez-tez görüşürük. Çay da gedirik, yemək deyirik, çörək deyirik, istirahat deyirik. Yəni, ona istəyən vaxtı mən qulluğunuzdayım. Təşəkkür edirəm, xanlar. Çox sağ olun. Bir dənə zəng deyin ki, zəng vurun deyin ki, plan vaxtı biz qonaqlıq istəyirik. Mən hər zaman qulluğunuzdayım. Təşəkkürlər, təşəkkürlər. Agil, sizin sualınız var mı xanlara? Xanlar... Sözünüz var mı? Xanlar. Bəli, qardaş. O... İndi efir vasitəsilə demirəm, bir yerə söz vermirsən,
Xatırladıram ki, yəni artıq havalar qızıb getmək lazımdır. Eşitdin xanlar, eşitdin. Bəli. Agil gözləyir ki, nə vaxt siz onu ora dəvət edəcəksiniz. Belə şey olar. Belə haqsızlıq olar. Kifayətdir, sizinlə danışdıq. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun xanlar, çox sağ olun. Uğurlar sizə. Sağ olun. Hansı dostunuza danışmaq istəyirsiniz? Mən ilk öncə həm İbrahim barədə, həm xanlar barədə bir şey demək istəyirəm. Bu idman fəaliyyətinə, yəni idmançı olaraq yox, təşkilatçı olaraq başlayanda çox çətinliklərdən keçmişik. Açığı deyim, təktük media sahəsində olan insanlar olub ki, yəni biz tanımamışıq. Yəni İbrahimlə də, xanlarla da, məsələn Vaqif Aydınoğlu da var. Bir çoxlarını misal göstərə bilərəm ki, həm internet mediada, həm televiziya məkanında təmənnasız olaraq bizə dəstək olublar. Yəni bizim bu günlərə gəlir, mən hər zaman deyirəm, biz fəaliyyət göstəriksə, bizim fəaliyyətimizi işıqlandıran dostlarımız var. O işi, belə deyək də, bir-birini tamamlayır. Çünki onlarsız, mediasız biz heç bir iş görə bilmirik. Görə bilərdik, amma biz bunu aşılayıb cəmiyyəti düzgün istiqamətləndirməyə də, belə deyək də, çətinlik çəkərdik. Yəni, hər zaman bizə dəstək olurlar. Elə bizim də dostluğumuz o təmənna güdmədən başlayıb. Bəli. Artıq bizə ayrılan efir vaxtı sona çatdı. Bir-iki sualım var. Çox qısa cavablandırım. Məndən yorulmadınız ki, mən sizi bezdirmədim suallarımla. Açığı deyim, efirdən, sizdən, həm söhbətdən, tam səmimi deyirəm, zövq aldım. Çox sağ olun. Hətta bir çox efirlərə dəvət alıb, açığı deyim ki, getmirəm. Çünki niyə? Bu günləri şəxsən məni Azərbaycan telemekanı məni qanı eləmir. Yəni o verilişlər, o verilişlərə dəvət olunan insanlar. Çünki bilirsiniz, elə bir insanlar dəvət olunur ki, məsələn, vətənpərvərlikdən, dövlətçilikdən danışmağa o qədər bizim ziyalılarımız var, o qədər bizim insanlarımız var. Onlar qalır kənarda, başqa insanlar dəvət olunurlar. Yəni, amma hamıya şamil olunmur, yəni yaxşıları da var, düz az da olsa o var. Və efirlərə açıdım ki, çox vaxt gedmirəm, qani olmur. Amma məsələn, bu efirə dəvət olunanda açıdım ki, mənə deyildi ki, çox ürəyinizcə olan bir veriliş olacaq. Yəni, tanıyırlar xarakter etibarilə bilirlər. Yəni, elə də oldu. Yəni, az olur məndə ki, belə ki, efirdə olanda. Məndən narazı gedə bilməzsiniz. Bu studiyaya gələn adlı-sanlı ziyalılarımız, diplomatlar olub, keçmiş səfirlər olub, millət vəkilləri olub, siyasətçilər, dünya şöhrətli yazıcımız olub, Türkiyədən məhz bu verilişə gələn şəxs olub, Moskvadan uçub gələn şəxslər olub. Mən onların hər birini sevə-sevə dəvət etmişəm və onlarla səmimi söhbət etmişəm və sizi də çox istədim. Çox istədim. Baxmayaraq, biz sizinlə yenicə tanış olmuşuq. Sizi də çox istədim. Siz qeymləriniz brend tükanlardan alırsınız, yoxsa yerli mala üstünlük verirsiniz? Qısa. Efirdə reklamalar. Yox, olmaz. Ya deyin yerlidir, ya deyin brenddir. Belə deyək, mənim çox yaxın dostum var. Birlikdə böyüdüyüm bir dostum var. Yəni, uzun illərə dostluq, qardaşlıq elədim. Həmin insanın, belə deyək, qeymlərini qeyinirəm həmişə. Çox gözəl. Başa düşdüm. Əli açıqsız, yoxsa? Dinimizin buyurduğu kimi, nə çox əli açıq olmaq lazımdır, nə də çox əli bağlı. Qonaq gedəndə hədiyə aparmağı sevirsiniz? Dərinə nəfəs aldı. Apardığım da olub, aparmadığım da olub. Bəs bugün niyə əli boş gəlmişsiniz? Maşındadır. Aha, sür, aydındır. Mən sizdən imza götürürəm, bir yerdə də Bakıya gedirir. Yolda da mənə hədiyənizi verirsiniz, yaxşı, tamaşaçılar da bildi. Zəhmət olunsa, icazə verin, mən sizin yanınızda əyləşim. Bu bizim ikinci imza kitabımızdır. Su içə bilərsiniz. Bu bizim ikinci imza kitabımızdır. İstəyirəm, tez bura bir imza atasınız ki, qoy sizin də imzanız olsun. İçirsiniz suyu? Xeyr. İçmirsinizsə, verin mənə, mən sizə.
sağ ol Əzim, çok sağ ol. Ondan güzel arzu olabilir. İnsanın üzü rezin kimi de yalandan gülə bilir. Bəli. Ama insanın qəlbi yok. Bəli. Sonda gəlin şəkil çektirək. Çektirək. Mənə sualınız var idi? Xeyr. Aha, mənə sual yok idi. Sual hazırlayın, gələn verişdə verərsiniz mənə. Bu da sizin, gəlin birgə şəkil çektirək. Hörmətli televiziya tamaşaçıları, bugünkü efrimizin ikinci qonağı Azərbaycanımın layiqli oğlu Aqil Acaloydu. Mən onun heç bir statusunu xatırlatmıram, bircə onu deyirəm. Əsil Azərbaycan oğlu fəxrimiz Aqil Acalov idi. Təşəkkürlər və sizinlə bir xatirə şəkilimiz olsun. Və sağ